Aşkar edilmiş mühendis döyüş ustası ambarında fərdi keçid açma vasitələri götürülmüşdür. Bunlar yenə də təxribat xarakterli fəaliyyətlərin aparılmasında bir fərdin əngəllərdən keçməsi üçün geniş istifadə edilən bir vasitədir və külü miqdarda bunlar aşkar edilərək götürülmüşdür. Burada diqqətinizə bir OZM dediyimiz bir mina tipi var ki, bu qəlpəli dairəvi minaların ən belə deyək, ağır nəticə verənidir. 25 metr tam radiusda məhv etmə imkanına malikdir və bunlar eyni zamanda aşkar edilərək mühəndis döyüş sursatından götürülmüşdür. Aşkar edilmiş sursatların içində bir sursat da var ki, bu əldə hazırlanmış bir qurğudur. Burada atım şəklində hazırlanaraq istənilən istiqamətdə təxribatların törədilməsi üçün geniş şəkildə istifadə edilib. Digər bir sursat bu istiqamətlənmiş köhnə sovet minalarının prototipi, amma Ermənistan istehsalı olan bir minadır. Tərkibində 2,5 kilogram partlayıcı maddə var. Bu MON-100 minasının belə deyək prototipidir. Bunun bir kiçik forması da tərkibində 1,5 kilogram partlayıcı maddə olan daha kiçik olan bir nümunəsidir. Bunlar Ermənistan istehsalıdır. Ermənistan istehsalı olan minalardır. Çoxlu sayda aşkar edilərək bölmələrimiz tərəfindən götürülmüşdür. Geniş şəkildə yenə də təxribat xarakterli fəaliyyətlərdə istifadə edilmişdir. Burada bizim böyük sayda partlayıcı maddə aşkar edilərək götürülmüşdür. Yəni bildiyimiz trotil deyilən partlayıcı maddə müxtəlif ambalajlarda həm 75 gramlıq çəkidə, həm 200-400 gramlıq çəkidə bir neçə ton deyərdim ağırlığında partlayıcı maddə aşkar edilərək götürülmüşdür.